Dövlət başçısının sərəncamına uyğun olaraq bölgələrdə sahibkarlığın inkişafı və yeni iş yerlərinin yaradılması məqsədi ilə həyata keçirilən özünəməşğulluq proqramının icrası davam edir. Sözü gedən proqram çərçivəsində ilin sonuna kimi 1300 nəfər işsiz və iş axtaran şəxsin özünəməşğulluq proqramına cəlb olunması nəzərdə tutulub. Daha ətraflı növbəti sujetimizdə. Dövlət başçısı İlham Əliyevin müvafiq sərəncamın icrasına uyğun olaraq özünə məşğulluq proqramı çərçivəsində işsiz və iş axtaran şəxslərin ailə təsərrüfatlarını yaratmaları üçün aktivlərlə təminat işləri davam etdirilir. Ayrılan dövlət vəsaiti hesabına həyata keçirilən özünə məşğulluq tədbirləri üzrə indiyənə dək artıq 1000-dən çox insanın fərdi ailə təsərrüfatlarını qurmaları üçün mal və materiallar formasında dəstəklənməsi təmin edilib. İlin sonuna kimi onların sayı 1300-ə çatacaq. Qarşıdakı dövrdə isə işsizlikdən sığorta kapitalı hesabına kənd geriləri üzrə kiçik ailə biznesinin yaradılmasının fərdi qaydada dəstəklənməsi tədbirləri indikindən dəfələrlə geniş əhatəli ilə davam etdiriləcək. Bununla yanaşı özünə məşğulluq proqramı çərçivəsində yaradılan fərdi təsərrüfatların genişləndirilməsi və gələcək inkişafı məqsədi ilə qrup halında şəxslərin icma əsaslı təsərrüfatların formalaşdırılması da nəzərdə tutulur. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov Ağsuda keçirilən tədbirdə məlumat verdi. Təqribən 1100 nəfər artıq proqramlara cəlb olunub və digər qalan hissə də ilin sonuna qədər müvafiq şəkildə aktivlərlə təmin olunacaqdır. Apardığımız araşdırmalar, monitorinqlər göstərir ki, demək olar ki, 95%-ə yaxın bu məsələ praktikada müsbət əlini tapır. Yəni, insanlar böyük həvəslə bu işlə məşğul olurlar. Özünəməşğulluq proqramında iştirak edən bir qrup sahibkarların təkliflərlə tanış olan nazir onda qeyd etdi ki, hər gün proses davam edir və aktivlərlə təmin edilənlərin sayı artır. Hazırda özünəməşğulluq proqramı çərçivəsində Ağsu, Şamaxı, Qobustan, İsmaili və Göyçay rayonları üzrə 61 nəfərə özünəməşğulluq fəaliyyətini təşkil etmələri və kiçik ailə biznesini qurmaları üçün aktivlər alınıb verilib. Bu proqramdan əvvəlki dövrdə isə 2 pilot layihə üzrə Şamaxı və Göyçay rayonlarında 32 nəfərin özünəməşğulluğu təmin olunub. Gələn əvvəlindən işsizlikdən sığorta sisteminin yaratdığı maliyyə imkanları hesabına bütün respublikada olduğu kimi bu bölgələrdə də özünə məşğulluq proqramına cəlb edilənlərin sayı dəfələrlə artacaq. Tural Qurbanov, xəbərlər.